Fövqəladə Hallar Nazirliyinin Kinddə Təhlükəsizliyə Nəzarət Dövlət Agentliyi tərəfindən səlahiyyətlərinə uyğun olaraq Respublika ərazisində qanunsuz tikililərlə bağlı müvafiq tədbirlərin həyata keçirilməsi davam etdirilir. Gədəbəy şəhəri ərazisində qanunsuz olaraq obyekt tikintisinin aparılması faktı aşkar edilib. Fövqəladə Hallar Nazirliyinin Kinddə Təhlükəsizliyə Nəzarət Dövlət Agentliyi tərəfindən Gədəbəy rayon icra hakimiyyətinin nümayəndələrinin iştirakı ilə həyata keçirilən tədbirlər nəticəsində qanunsuz tikili sökülüb.